Salam əziz 4-cülər, hörmətli müəllimlər. Namazov 4-cü sinif çalışmalar kitabından izahlara davam edirik. Mövzumuz əks istiqamətdə hərəkətə aid çalışmalar idi. İriş 9 çalışmanın izahını e, keçən videoda vermişdik. Növbəti video izahıta isə növbəti çalışmaların izahı olacaq. E, əslində hər dəfə bunu demə ehtiyac duymuram, amma yenə də xatırlatmaq eləyim ki, e, videolarıma baxanların 60-70 faizi kanala abuna olmayan şəxslərdir. Əgər vaxtında bildirimləri əldə etmək istəyirsinizsə, bu və ya digər bununla bağlı olan yəni ki, bundan başqa digər kitablar da var. Ələzov, Talıbov, Hafiz Yağlı MHM Tədris Mərkəzinin kitablarında olan məsələlər və digər kitablarda olan ə, çalışmaların video izahlarını əldə etmək istəyirsinizsə, kanala abunə olun və Zəngrovu aktiv edib bildirimləri vaxtında almağı aktiv edin. Və dəstək üçün əgər şey video izahları bəyənirsinizsə, yəni çalışmaların izahını bəyənirsə, bəyən düyməsini basmağı və şərh bölməsinə öz dəyərli fikirlərinizdən yazmağı xahiş edirəm. Hər birinizə təşəkkür edirəm öncədə keşə çalışmalar. Çalışma nömrə 10. Görək onda nə yazır. Yazır ki, A məntəqəsindən əks istiqamətlərdə eyni vaxtda hərəkətə başlayan avtobuslardan birinin sürəti 82 kilometr/saat, digərinin sürəti isə bundan 5 kilometr/saat çoxdur. 4 saatdan sonra bu avtobuslar arasındakı məsafə neçə kilometr olacaq? Əgər ki, A məntəqəsindən yola düşüblərsə, deməli hər ikisi eyni məntəqədən yola düşüblər və əvvəlcə bunlar arasında heç bir məsafə olmamışdır. Və ə, sürətlərdən biri tam məlumdur, 82 kilometr saatdır. Digəri isə bundan ə, 5 kilometr saat çoxdur. O zaman digərinin sürəti də oza 82 + 5 = 87. Deməli, sürətlərdən biri 82, digərinin sürəti də 87 olduğu məlumdur. Yolda olduqları zaman 1 2 4 saatdır. 4 saat yolda olublar və bu 4 saat ərzində getdikləri yol isə nəyə bərabərdir? Bax onu tapmış olarıq. Bilirik ki, gedilən yolu tapmaq üçün sürəti zamana vurmalıyıq. Amma ə, əks istiqaməti və qarşı-qarşı hərəkət zamanı isə sürətlər cəm, yəni bunların ikisinin birlikdə getdiyi yol ə, tapılmalıdır. Ona görə də sürətlər cəmini zamana vururuq. Sürətlər cəmi də əlbəttə 87 ilə 82-ni cəmləsək 87 + 82. Vursaq 4-ə. Bərabərdir. 87 ilə 82-nin cəmi necə 169. 169. 169-u 4-ə vurduqda bərabər başdır. 87. Bəli, düzdür. 169 hesablamanı səhv elədiyimi düşündüm. Tamam. 169-u 4-ə vursaq 676 eləyəcək. 600 76. Sway hesabladığıma görə ola bilər ki, e, səhv hesablamış olaram, diqqətli olarsınız. Amma mənə elə gəlir ki, qaranlıq qalacaq ki, şey olmadı. Yəni qayda olaraq ilk öncə nəyidir? Hər ikisinin sürətini tapdıq. Daha sonra bir-iki sürəti zamana vursaq gedilən yolu taparıq. Burada iki sürət olduğuna görə onda sürətlərin cəmini zamana vurarıq və ikisinin birlikdə getdiyi yol bunlar arasındakı məsafəyə bərabər olacaq ki, və deməli ikisinin birlikdə getdiyi yolu taparıq və ə bunlar arasında nə qədər məsafə olacağını tapmış olarıq. Keçirə növbəti çalışma 11-ə. 11-də yazın ki, aralarındakı məsafə 75 kilometr olan iki qəsəbədən eyni zamanda əks istiqamətlərdə sürətləri saatda 45 kilometr və 52 kilometr olan iki maşqretçi yola düşdü. Neçə saatdan sonra bu maşqretçə arasında məsafə 463 kilometr olacaq. Əvvəlcədən bunlar arasında 75 kilometr məsafə olan iki qəsəbədən yola düşüblər. Bu iki qəsəbə arasındakı məsafə 75 kilometrdir. Və əks istiqamətdə hərəkət etdiklərinə görə getdikcə bu məsafə nə olacaq, böyüyəcək. Bunlardan birinin sürəti 45 kilometr/saat, digərinin sürəti isə 52 kilometr/saatdır deyir, neçə saatdan sonra bunlar arasındakı məsafə 463 olacaq. Yəni ki, bunların getdiyi yol bir də əvvəlcədən bunlar arasındakı olan yol cəmi 463 olarsa, nə olacaq? Bunlar arasındakı məsafə 463 olacaq. Və biz bilirik ki, neçə saatdan sonra deyilsə, deməli bizdən zamanı soruşur. Zamanı tapmaq üçün gedilən yolu sürətə bölmək. Əlbəttə ki, burada sürət deyil, sürətlər cəmidir. Yəni bir sürətdən söz getmədiyinə görə getdikləri yolu sürətlərin cəminə bölərik. Amma ilk öncə getdikləri yolu tapırıq. Ümumi bunlar arasındakı məsafə 463 olmalıdı ki, bundan 75-i onlar getməyəcək. Ona görə də 463-dən çıxsaq 75-i tapar ki, bunlar neçə kilometrin gedəcəklər. Yəni ikisi birlikdə. 463-dən 75-i çıxsaq əldəyəcək 398 eləyir. Yox, 380 ə, 388. 388, 388. Yəni səhv eləmirəmsə, belənc olacaq. Bir daha 3-dən 5 çıxanda 13-dən 5 çıxanda 8, burada qalır ə, 5 qalır. Tamam. Ə, bəli, 15-dən də 7 çıxanda 8 düzdür. Onlar 388 kilometr yol gedəcəklər, ikisi birlikdə. Bizə deyir ki, neçə saatdan sonra, yəni ki, bu yolu getmiş olacaqlar. Yəni biz bunu bilməliyik və gedilən yolu 388-i bölsək sürətlər cəminə, yəni birinin sürəti 45, digərinin sürəti 52-dir. 45 ilə 52-nin cəminə bölsək 388-i bölürük 45 ilə 52-nin cəmi edicək 97 97 bu da bərabərdir eliyəcək məncə 4 eləyir 4 saatdan sonra. Deməli 4 saatdan sonra bunlar arasında yəni maşqetçilər arasındakı məsafə 463 kilometr olacaq. Bu qədər keçirik növbəti çalışma buranı silək davam eləyərik. Növbəti çalışma 12. 12-də yazır ki aralarındakı məsafə 42 kilometr olan iki stansiyadan eyni zamanda qarşı-qarşıya başlayan əks istiqamətlərdə sürətləri 65 kilometr/saat və 72 kilometr/saat olan iki qatar yola düşdü. 6 saatdan sonra qatarlar arasındakı məsafə neçə kilometr olacaq? Deməli, əvvəlcədən bunlar arasında məsafə var. Nə qədər məsafə var? 42 kilometr məsafə var. 42 kilometr məsafə var və əks istiqamətdə hərəkət etdiklərinə görə Biri sağa, biri sola gedəcək və bunlar arasındakı məsafə getdikcə böyüyəcək. Bu məlum məsələdir. Və sürətlər fərqi, sürətlər fərqi, bir e, sürətləri birinin 65, digərinin e, sürəti 72-dir. 65 ilə 72 və 6 saatdan sonra deyir, nə qədər məsafə olacaq? 6 saatdan sonra Bunların getdiyi yolu tapsaq və üzərinə də daha öncədən aralarındakı məsafəni gəlsək ümmi aralarındakı məsafəni tapmış olarıq. Deməli biz 65 ilə 72-ni toplasa, yəni e, sürətlər cəmini toplayıb zamana vursaq, sürətlər cəmi 65 + 72. Toplasaq, vursaq zamana, zaman neçədir? 6 saat. 6-ya vursaq və üzərinə də daha öncədən Bunlar arasında olan məsafəni gəlsək, 42-ni gəlsək, ümmi aralarında olan məsafəni tapmış olar. 65 ilə 72-nin cəmi 137. 137-ni 6-ya vursaq 822-yə yiyəcək. Üzərinə də 42-ni, yəni daha öncə aralarındakı məsafəni gəlmiş olsaq, bunlar arasındakı məsafə 864 olacaq. Deməli, 6 saatdan sonra bunlar arasındakı məsafə 6, 864 kilometr olacaq. Bu qədər keçirik növbəti çalışma 13-ə. 13-də nə yazır? Yazır ki, aralarındakı məsafə 30 kilometr olan iki şəhərdən əks istiqamətlərdən mini avtomobili və avtobus yola düşdü. Avtobus mini avtomobilindən 2 saat əvvəl yola düşmüşdür. Mini avtomobil 3 saat getdikdən sonra onlar arasındakı məsafə 650 kilometr oldu. Minik avtomobilin sürəti 90 km/saat olarsa, avtobusun sürətini tapın. İlk öncə 1-2 aralarındakı məsafə 30 km olub. Əvvəldən bunlar arasında olan məsafə 30 km-dir. Daha sonra əks istiqamətlərə hərəkət etdiklərinə görə biri məsələn sağa gedəcək, digəri də sola gedəcək. Və avtobus Minik avtomobildən 2 saat əvvəl yola düşüb. 2 saat əvvəl yola düşüb və Minik avtomobil 3 saat getdikdən sonra onlar arasındakı məsafə. Deməli, Minik avtomobili olsun, Minik avtomobil, bu da olsun avtobus. Minik avtomobili əgər ki 3 saat yolda olubsa, onda avtobus nə qədər yolda olacaq? 2 saat tez yola düşdüyünə görə 3 + 2 = 5 saat yolda olacaq. Və bilirik ki Bunlar arasındakı məsafə, yəni ki, 3 saat Miniş avtomobili yol getdikdən sonra bunlar arasında olan məsafə 650 kilometr oldu. Demək, 3 saatdan sonra 650 kilometr olacaq. Miniş avtomobilinin sürəti 90 kilometr saat olarsa, avtobusun deyir sürətini tapın və biz Miniş avtomobilinin sürətini də bilirik, ki, 90-dır. Kilometr saat yazaq. Digərinin sürəti məlum deyil x-tim, məçuldu. Biz bunu ə, tənlik qurmaqla da yaza bilərik, əlbəttə ki, tənlik qurmasaq da yaza bilərik. İlk öncə nəyiniyirik? Minsk avtomobilinin 3 saatda getdiyi yolu tapırıq. Yəni ümmi yoldan Minsk avtomobilinin getdiyi yolu çıxsaq, yerdə qalan yolu, yerdə qalan yolu bölsək ə, avtobusun Yəni yerdə qalan yoldan da bir 30u da çıxmış olsa, çünki 30u da bunlar getməyiblər və yaxud da ilk öncə 30u çıxıb daha sonra 12 avtomobilin getdiyi yolu çıxsaq, yerdə qalan yolda 5-ə bölsək, indi 5 saat avtobus yol gedib, yəni yerdə qalan yol avtobusun getdiyi yol olacaq ki, burdan da gedilən yolu zamana bölsək sürəti tapmış olar. Deməli ilk öncə 1-2 bunlar arasındakı məsafə müəyyən müddətdən sonra, yəni ki, miniş avtomobil 3 saat getdikdən sonra 650 kilometr olub. Bu 650 kilometrdən əlbəttə ki 30 kilometrini bunlar əvvəlcə getməmişdirlər. Gedilən yol 650-dən 30-u çıxırıq, eləcə 620 kilometr. Və 620 kilometrdən əgər ki biz mini kaftanın getdiyi yol çıxsaq, yerdə nə qalacaq? Yəni ikisi birlikdə 620 getdilər. Mini kaftanın getdiyi yolu çıxsaq, digərinin getdiyi yolu tapmış olarıq. Ona görə də nə edirik? 90 kilometr saat sürətlə miniq avtomobil nə qədər yol gedib 3 saat ərzində onu tapmış olar. 93-ə vuraq da bərabər deyicək 270 kilometr. Və ümmi ikisinin birlikə getdiyi 620-dən çıxsaq 270-i bu da bərabər deyicək 350 kilometr. Deməli bildik ki avtobus 350 kilometr yol gedib Hansı sürətlə gedib bilmirik. Amma zamanı bilirik ki, 5 saat. Bizdən də sürətin soruşulur ki, avtobusun sürətini tapın. Gedilən yol 350-ni bölsək yolda olduğu zaman 5-ə taparıq ki, nə qədər yol gedib? 350-ni 5-ə böləndə eləcə 70 kilometr saat sürətlə yol getmişdir. Deməli, gedilən yolu zamana böldük. Yəni avtobusun getdiyi yolu onun yolda olduğu zamana böldüyünüzə görə nəyi tapdıq? avtobusun sürətini tapdıq ki 70 kilometr saatdır. Bu qədər keçirik növbəti çalışma 14-ə. Nə yazır 14-də? Yazır ki, aralarındakı məsafə 24 kilometr olan iki limandan əks istiqamətlərdə iki gəmi yola düşdü. Birinci gəmi ikincidən 3 saat əvvəl yola düşmüşdü. 2-ci gəmi 64 kilometr getdikdən sonra onlar arasındakı məsafə 228 kilometr oldu. 2-ci gəminin sürəti 32 kilometr saat olarsa, 1-ci gəminin sürətini tapın. Əvvəlcə bunlar arasındakı məsafə nə qədər olub? 24 kilometr olmuşdur. Biz də 2 məntəqə qeyd eləyək. və bu məntəqələ arasında 24 kilometr məsafə olduğunu bildik. Əks istiqamətlərə hərəkət elədiklərinə görə biri sağa, digəri də deyək ki, sola gedəcək. Xarını siləy. Hənazından bir qədər yer açmış olarıq. Tamam. Birdik ki, əks istiqamətlərdə yol gedəcəklər. 1-ci gəmi 2-ci dən 3 saat əvvəl yola düşüb və yola düşmüşdür. 2-ci gəmi 64 kilometr getdikdən sonra onlar arasındakı məsafə 228 kilometr oldu. Gəmlər gəminin sürəti 2-ci gəminin sürəti 32 kilometr saat olarsa, 1-ci gəminin sürətini tap. Əlbəttə ki, ikinci gəminin sürətini bilirik. İkinci gəminin getdiyi yolu bilirik. Zamanı tapmaq rahatdır. Yəni ümmi yol da bilirik. Bunlar arasındakı məsafə 228 olacaq. Bu arada bunu da qeyd edəyək. 228. Bu olsun ikinci gəmi. İkinci gəminin sürəti 32-dir, getdiyi yolu 64-dür. 64 sürət də 32 olduğuna görə zamanı tapsaq 64-ü 32-yə bölərək əldə edəcəyik 2 saat. Deməli, ikinci gəmi 2 saat yolda olmuşdur. Gəldik birinci gəmi haqqında. Birinci gəmi deyir 2-ci dən 3 saat əvvəl yola düşüb. Əgər 2-ci gəmi 2 saat yolda olubsa, onda birinci gəmi 2 + 3 = 5 saat yolda olub. Biz əgər ki birinci gəminin sürətini tapmaq istəyirsə, sürəti necə tapırlar? Gedilən yolu zamana bölürlər. Gedilən yolu bilmək üçün biz ümmi yolu bilirik. Nə qədərdir? 228-dir. Bu 228-dən 24-ün 24 əvvəlcədən vardı. Yəni ki, bunlar arasındakı məsafədir. Bunların heç birinin ikisi də getməyib. 64-ü isə nə ikincisi gedib, ümumi şte nə qədər gediblə? Yəni ki, ikisi, yəni 24-ü çıxsaq, ikisinin birlikdə getdiyi yolu taparıq. Bu da bərabərdir. 228-dən yəni 24 çıxsaq, elə yəni 204. 204-dən də 64-ü ikinci getdiyinə görə bu 64-ü çıxırıq, yerdə nə qalacaq? E, 140 140 kilometridə deməli ikinci birinci avtomobil getmiş olacaq, ikinci, üzr istəyirəm, birinci avtomobil getmiş olacaq. Artıq biz birinci avtomobilin getdiyi yolu da, yolda olduğu zamanı da bilirik və sürəti tapmaq üçün gedilən yolu 140-ı bölməliyik 5-ə. Bu da bərabərdir 140-ı 5-ə böləndə eləyəcək 28 20 8. Deməli, ikinci avtomobilin avtomobili e, başlayın. Gəminin ikinci gəminin sürəti e, ikincidir, amma birinci gəminin sürəti 28 kilometr saat olacaq. E, bu da oldu nə? Çalışma 14-ün həlli. Keçirik növbəti çalışmaya görə növbə çalışmasını yazım, amma buranı silək, davam eləyəli. Tam elirik 15. 15-də yazdı ki, aralarındakı məsafə 20 kilometr olan iki qəsəbədən əks istiqamətlərdə iki atlı yola düşdü. Sürəti 9 kilometr saat olan birinci atlı ikincidən əvvəl yola düşmüşdür. 2-ci atlı 16 kilometr getdikdən sonra onlar arasındakı məsafə 72 kilometr oldu. 2-ci atlının sürəti 8 kilometr saat olarsa, 1-ci atlı 2-cidən neçə saat əvvəl yola düşmüşdür? Yəni biz e, sona, yəni sondan başlayarcı 1-ci atlı 2-cidən neçə saat əvvəl yola düşmüşdür? Bilmək üçün 1-ci atlının neçə saat yolda olduğunu bilməliyik və ya 2-ci atlının neçə saat, saat yolda olduğunu. Hər ikisinin neçə saat yolda olduqlarını bilməliyik. İlk öncə Bizə nələr məlumdur? 1-2 aralarındakı məsafə əvvəlcədən 20 kilometr olub. 2 Ki, məntəqədən nə ediblər? Yola düşüblər, əks istiqamətlərdə. Və müəyyən müddət sonra bunlar arasındakı ümumi məsafə nə qədər olub? 72 kilometr. Bunu da özümüzçün qeyd edəyək. 72 kilometr olmuşdur. Birinci haqqında bu olsun, birinci tərəf bud olsun, ikinci. Birinci haqqında nəyi bilirik? Birincinin sürəti də sürəti 9 km/saat olan birinci atlı. Birinci atının sürəti 9-dur. İkincinin sürəti də məlumdur. İkincinin sürəti 8-dir, getdiyi yol da məlumdur, 16. Yəni gedilən yol 16-dır, sürət də 8-dir. Zamanı tapa bilərik də nə qədər yolda olub. 16-nı bölərik 8-ə, bu da bərabərdir 2 saat. Hə, tamam, 2 saat. E yolda olub və 2 saat ərzində 16 kilometr gedib. Biz birinci neçə saat yolda olub onu tapmalıyıq. Birincinin isə sürətin biririk. Sürəti biliriksə, zamanı necə tapırıq? Gedilən yolu sürətə bölmək. İndi gedilən yolu necə tapmalıyıq? Ümmi yol bildik ki 72-dir. Bu 72-dən 20-sini bunlar ümumiyyətlə getməyib. Yəni bunlara aidiyyəti yoxdur. Yəni əvvəlcədən bu lə arasında məsafə olub. Getdikləri yol, kişinin biritə getdiyi yol olacaq 52 kilometr. Bu 52 kilometrdən 16 kilometrinin ikinci getdiyinə görə 52-dən də çıxarıq 16-nı, bu da bərabər deyicək 36 kilometr. Və 36 kilometr artıq bildik ki, birinci birinciyin sürətini də bildik, getdiyi yolu da bildik ki, 36. Deməli 36 kilometr yol gedib və neçə saata gedib bu 36 kilometri tapmaq üçün 36-nı gedilən yolu bölərik 9-a, bu da bərabər deyicək 4. Deməli 4 saat yolda olmuşdur birinci atlı. İndi bizə deyək ki, birinci atlı ikincidən neçə saat əvvəl yola düşmüşdür? 4 saat yolda olubsa, digəri də, yəni ki, əvvəl yola düşdüyünə görə, deməli 4 saat yolda olsa, digəri 2 saat yolda olub. Nə qədər əvvəl yola düşüb? 4-dən çıxarıq 2-ni. Bu da bərabər deyəcək neçə? 2 saat əvvəl yola düşmüşdür. Bu da çalışma 15-in izahı oldu. Keçirilən növbəti çalışma 16-ya. Aşağı. Yazılışı aralarındakı məsafə 8 kilometr olan 2 kənddən eyni zamanda əks istiqamətlərdə piyada və velosipedçi yola düşdü. 3 saat sonra onlar arasındakı məsafə 56 kilometr oldu. Velosipedçilərin velosipedçinin sürəti piyadanın sürətindən 3 dəfə çox olarsa Onların hər birinin sürətini tapın. 1-2 əvvəlcədən bunlar arasında nə qədər məsafə vardı? 8 kilometr məsafə vardı. Və əks istiqamətə hərəkət edirlər. Başlayın. Əks istiqamətə hərəkət edirlər. E, bu olsun piyada, bu da olsun velosipedçi. E, deyir ki, velosipedçinin sürəti piyadanın sürətindən 3 dəfə çoxdur ə yazır da deyir ki düz 3 saatdan sonra bunlar arasındakı məsafəni də yazaq 3 saatdan sonra 56 kilometr olacaq 3 saat yolda olacaqlar tamam bu heç amma ə, biz Bunların sürətlərin cəmini tapsaq da, heç birinin sürəti məlum deyil. Ona görə də ə, biz ilk öncə onların sürətlərini, yəni hər ikisinin məhzul olduğuna görə, məhzul olsu şərti ilə qeyd etməliyik. Deyir ki, velosipedçinin sürəti piyadanın sürətindən 3 dəfə çoxdur. Piyadanın sürəti nə qədərdir? Məlum deyil. Deyir ki, x-dir. Onda velosipedçinin sürəti nə olacaq? 3x olacaq. Və bilirik ki, piyada ilə velosipedçinin sürəti, yəni sürətlər cəmini zamana vursaq, Yəni sürətlər cəmini zamana vursaq nəyi taparıq? Taparıq e, getdişləri yolu. Üzərinə də daha öncədən 8 kilometri gəlsək bərabər olacaq ümmi bunlar arasındakı məsafə. Ona görə sürətlər cəmi deyirsə nədir? x-dən 3x-i toplayarıq, yəni necə 4x. Buralarıq neçiyə? 3-ə. Üzərinə də 8-i gələrik. Bərabər olacaq ümmi bunlar arasındakı məsafə 56-dır. Bundan sonra yazırıq 4x * 3 = 56-8 çıxarıq, nəçə eləyəcək? 48. Və 4x = nəçi 48-i bölərik 3-ə? 48-i 3-ə bölsək, 8-i 3-ə böləndə 16. Və x də bərabər olacaq 16-nı da 4-ə böləriş. Bu da bərabər deyəcək 4. Deməli piyadanın sürəti 4, velosipedin sürəti bundan 3 dəfə çox olduğuna görə nəçə olacaq? 12. Bizə də deyir ki, piyada və velosipedin sürətlərini tapın. Piyadanın sürəti oldu. x idi ki, bu bərabərdir 4-dür. Velosipedin sürəti 4 4 deyirəm, yəni, 3x 3x bu da bərabər deyəcək 12. Bu da çalışma 16-nın izahı oldu. Növbəti çalışma 17-yə baxaq görə 17-də nə yazır? basın. 17 yazar ki, aralarındakı məsafə 42 kilometr olan iki stansiyadan eyni vaxtda iki əks istiqamətlərdə 2 qatar yola düşdü. 5 saatdan sonra onlar arasındakı məsafə 747 kilometr oldu. Qatallardan birinin sürəti o birinin sürətindən 5 kilometr saat çox olarsa, onların hər birinin sürətini tapın. Hər birinin sürətini tapın. Hər birinin sürəti məlum deyil. Hər ikisinin naməlumdur, yəni ki, məhsuldur. Sadəcə bir məlum olan nədir? Bu sürətlər fərqi ki, qatallardan birinin sürəti o birindən 5 kilometr saatdır. Deyək ki, birinin sürəti x-dirsə, digəri nə olacaq? x + 5 olacaq və ə, bunlar arasında əvvəlcədən 42 kilometr məsafə vardı. Biz sürətləri cəmləyib yolda olduqları zamana, yəni ikisi də eyni vaxtda yola düşdiklərinə görə eyni vaxtda yola düşüblər. 5 saat yolda olduqlarını sürətlər zəmini zamana vursaq nəyi taparıq və getdikləri yolu tapar və üzərinə də əvvəlcə aralarındakı məsafə 42-ni gəlmiş olsaq ümmi aralarındakı məsafə 747-yə bərabər olacaq. Onda toplayırıq. X-də sürətlər x-ləri toplasaq alacağıq 2x üstünə gəlsək bir də 5-i bunu vursaq yolda olduqları zamana bu sürətlər cəmi vururuq yolda olduqları zamana neçədir 5-ə və üzərinə də əvvəlcədən aralığındakı məsafə 42-ni gəlsək bərabər olacaq ümumi məsafə 747-yə və 2x + 5 vur 5 vurulsun 5 bərabərdir 747-dən 42 çıxsa 700 5 eliyəcək. Deməli düzdür 705. Bundan sonra da ə, 2x + 5 bərabərdir. Vur 5-i də digər tərəfə keçsə bölünəcək. 700 5-i bölsək 5-ə böləcək 141 eləyir. Səhv eləmirəmsə 141 və 2x bərabər olacaq 141-dən də 5 çıxsaq eləcək 136. 2x 136-dırsa onda x də bərabər olacaq 136-nı 2-yə bölərik eləcək 68. Səhv eləmirəmsə deməli birinin sürəti olacaq 68, digərinin sürəti olacaq 73. Deməli, hər bir avtomobilin sürətini tapmış olduq. Sürətlərdən biri 68, digəri də 73 olacaq. Sonuncu şəkil çəkmədən yerinə yetirdim. Digərlərin şəkil çəkərək yerinə yetirdim. Fərq eləmir. Yəni ki, əsas odur ki, biz beynimizdə, yəni öz ə, xəyalımızda təsəvvür yarada bilək ki, məsələn necə? Yəni ki, necə eləmək qaydaları yaxşıca xatırlamalıyıq. Bilirik ki, sürətlər cəmlənir, vurulur zamana bu onların getdiyi yolu tapmış oldu. Getdiyi yol bunlar arasındakı məsafə olardı nə zaman əgər eyni nöqtədən yola düşsəydilər. Yox əgər ki əvvəlcədən bunlar arasında məsafə varsa, deməli getdikləri yolun üzərinə də əvvəlcədən olan məsafəni də gəldikdən sonra nəyə bərabər olacaq? Ümmi aralarındakı məsafə 747-yə bərabər olacağını tapırıq. Nəisə, bu ıı, mövzu üzrə sonuncu çalışma oldu. Bundan sonra eyni istiqamətə ıı, hərəkətə aid məsələlərin izahı olacaq. Bizi izləməyə davam eləyin. Əgər ki kanala abunə olmamısınız, kanala abunə olub bildirimləri aktiv eləyin. Çox sağ olun, təşəkkürlər.